Vaxtınız xeyir əziz izləyicilərimiz kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. İlham Əliyev fərman imzaladı. 12.14.16.18.5-ə təhsili müəssisələrində yeni maliyyələşmə mexanizmini tətbiq ediləcək. İnform xəbər xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Fermanla peşə təhsili müəssisələrində 2023-cü il aprelin 1-dən peşə təhsili pilləsinin bütün səviyyələri üzrə dövlət büdcəsinin vəsaiti hesabına kadr hazırlığı mərhələli şəkildə adam başına maliyyələndirmə prinsipi əsasında dövlət sifarişi ilə həyata keçiriləcək. Adam başına maliyyələndirmə prinsipi əsasında kadr hazırlığı həyata keçirilən peşə təhsili müəssisələrində 2023 2026-cı illərdə 12000 təhsil alanına münasibətdə ayrı-ayrı ixtisaslar üzrə hər bir təhsil alanına düşən illik təhsil xərclərinin miqdarına artım əmsalı tətbiq ediləcək. Müəyyən edilib ki, hər tədris ili üçün ayrı-ayrı ixtisaslar üzrə peşə təhsili pilləsinin bütün səviyyələrinə dövlət sifarişi ölkənin əmək bazarının xüsusiyyətləri və prioritet inkişaf istiqamətləri nəzərə alınmaqla Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin aidiyyəti dövlət orqanları və qurumları ilə razılaşdırılmış təkliflər əsasında müəyyənləşdirilir. Nazirlər Kabineti dövlət sifarişinə uyğun olaraq hər tədris ili üçün ayrı-ayrı ixtisaslar üzrə peşə təhsili pilləsinin bütün Səviyyələrnə tələbə qəbulunu həmin ilmay ayının 1-də təsdiq edir. Nazirlər kabinetinə ayrı-ayrı ixtisaslar üzrə peşə təhsili müəssisələrində dövlət sifarişi ilə hər bir təhsilalana düşən illik təhsil xərclərinin miqdarını Ha belə yeni maliyyələşmə mexanizminin tətbiqi ilə bağlı dövlət sifarişi ilə peşə təhsili müəssisələrində kadr hazırlığının maliyyələşdirilməsi və hər bir təhsilalana düşən illik təhsil xərclərinin miqdarına artım əmsalının tətbiq edilməsi qaydalarını 1 ay müddətində təsdiq etmək və fərmandan irəli gələn digər məsələləri həll etmək tapşırılıb Elm və Təhsil Nazirliyi hər növbəti təqdim ilə üçün dövlət büdcəsinin vəsaiti hesabına adam başına maliyyələndirmə prinsipə əsasında dövlət sıfayişi ilə kadr hazırlığını həyata keçirəcək peşə təhsili müəssisələrinin sayını və təhsil alanlarının sayının eləcə də hər bir təhsilalana düşən illik təhsil xərclərinin miqdarına artım əmsalı tətbiq ediləcək təhsilalanların sayını Maliyyə Nazirliyi ilə razılaşdırmaqla müəyyən etməlidir. Maliyyə Nazirliyi fərmanın icrasından irəli gələn tədbirlərin dövlət büdcəsinin vəsaiti hesabına maliyyələşdirilməsini təmin etməlidir.